Business plana bağlı bir kısa bir məlumat vermək istəyirəm. Ümumiyyətlə, business plan nədir və nə üçün vacibdir? Yeni başlayan işlər, ideyalar və yaxud artıq oturuşmuş bir biznesda növbəti illərdə atılacaq, növbəti mərhələrdə atılacaq bütün addımların toplu şəkildə bizim qarşımıza qoyan bir iş fəaliyyətidir. Business plan, hansı ki orada marketing olsun, satış olsun, insan resursları olsun, idarə etmə sistemi olsun, maliyyə prosedurları olsun və bunu artıq bir-birinə inteqrasiya olunmuş şəkildə biz gördükdə biz növbəti illərdə hansı risklər, yəni hansı işlərin bizi gözlədiyini, böyük hissəsini görə bilirik.